Sen de gel burada, geçen kız. Sen niye diyorsun? Gel buraya. Var yine de geçen kalımlar burada. Gelsin bir ürüne bırakın. Kalası olanlar geçen yollarından kalası. İki de olanlar onlar da geldi. İki de olanlar. Hörmətli tədbir iştirakçıları, Azərbaycan Xalq Cümhuriyyəti yaradılmasının 89-cu il dönümü münasibətilə keçirdiyimiz tədbiri açıq elan edirik və sizin hamınızı Azərbaycan Respublikasının dövlət himnini oxumağa dəvət edirik. Azerbaycan.
Hörmətli xanımlar, hörmətli bəylər, hörmətli tədbir iştirakçıları, sizin hamınızı Azərbaycan Xalq Cümhuriyyəti yaradılmasının 89-cu il dönümü münasibəti ilə ürəkdən təbrik edirik və xoş arzularımızı bildiririk. 20-ci əsr Azərbaycan xalqının milli istiqlal mübarizəsi tarixində ən böyük bir günü bugün biz qeyd edirik. 1918-ci ilin may ayının 28-də Azərbaycan istiqlalının elan edilməsi ilə Azərbaycan xalqı özünün dövlət qurmaq, müstəqil, demokratik dövlət qurmaq mədəniyyətini və bacarığını ortalığa qoydu. Buna qədər də Azərbaycan türkləri bir çox sayda dövlətlər qurmuşdular. Lakin milli kültür ənənələrinə, demokratik prinsiplərə söykənməsi baxımından qurulan bu dövlət tamamilə yeni bir xarakter daşıyırdı. Və bununla Azərbaycan xalqı özünün yüksək siyasi mədəniyyətə malik olduğunu bütün dünyaya sübut edirdi. 1918-ci ilin may ayının 28-də Azərbaycan Xalq Cümhuriyyətinin elan edilməsi ilə və yaradılması ilə biz bir daha sübut etdik ki, Azərbaycan türkləri tarixdə yüksək sivil və müasir çağdaş dünya dövlət qurmaq bacarığına malikdirlər. Təbiidir ki, 23 ay ərzində mövcud olmuş bu cümhuriyyət çox işlər gördü və eyni zamanda da müəyyən işləri də görə bilmədi. Amma hər şeydən əvvəl Azərbaycan xalqı özünün dövlət qurmaq mədəniyyətini sübut edə bildi. Hər şeydən əvvəl Azərbaycanın birinci növbədə ərazi bütövlüyü təmin edildi. Qarabağda, Zəngəzurda, digər bölgələrdə olan münaqişələr yatırıldı və 114 min kvadrat kilometrlik bir ərazidə Azərbaycanın üç rəngli bayrağı dalğalandırıldı. Bu həqiqətən də müstəqillikdir. Çünki müstəqilliyin elə birinci göstəricisi onun ərazi bütövlüyünün təmin edilməsi idi. Biz bugün müasir və müstəqil Azərbaycanda yaşasaq da 20% itirilmiş və işğal edilmiş torpaqlarımızın ağrısını və əziyyətini çəkməkdəyik. Və istiqlal fikrini, müstəqillik sözünü 1918-ci ildə kimi deyə bilmirik. Çünki 1918-ci ildə biz Qarabağ problemini həll etmişdik. 1918-ci ildə biz Zəngəzurun müəyyən dərəcədə problemini həll etmişdik və Azərbaycanın ərazi bütövlüyünü təmin etmişdik. Odur ki, biz hər dəfə Azərbaycan Xalq Cümhuriyyəti haqqında danışanda həmişə bir sevgi ilə, bir məhəbbət ilə, hardasa bir içərimizdə bir sızıltı ilə danışırıq ona görə ki, o dövrdəki ərazimizin bütövlüyü təmin edilmişdir. Nəinki indiki müstəqil Azərbaycan Cümhuriyyətinin varlığı və mövcudluğu dövründə. 1918-ci il, 18-20-ci illərdə görülən ən böyük işlərdən biri 1918-ci ilin sentyabr ayının 15-də Bakı şəhərinin azad edilməsi oldu. Bakının qurtuluşu günü oldu. Azərbaycanın milli istiqlal tarixində yalnız bir qurtuluş günü var. O da Bakının qurtuluşu günüdür. O da 1918-ci ilin sentyabr ayının 15-idir. Çünki sentyabr ayının 15-də biz Bakı şəhərini azad etməklə təkcə ərazimizin bütövlüyünü təmin etmədik. Eyni zamanda Azərbaycanın taliyyə üçlüyü problemini həll etdik. Və həmin dövrdən sonra Azərbaycan hökuməti Bakıda öz fəaliyyətini davam etdirdi. Azərbaycanın görkəmli dövlət xadimi, ilk cümhuriyyətimizin banisi, biz ümummilli liderimiz Məhəmməd Əmin Rəsulzadə yazırdı ki, əgər biz 1918-ci ilin may ayının 28-də Azərbaycanın müstəqilliyini feylə elan etmişdiksə, yəni sözlə elan etmişdiksə, 1918-ci ilin sentyabr ayının 15-də biz Azərbaycanın müstəqilliyini əmələn həyata keçirdik və Azərbaycanın müstəqil bir dövlət olduğunu bütün dünyaya tanıtdıq. 23 ay ərzində görülən ən böyük işlərdən biri 1918-ci ilin dekabr ayının 7-də Azərbaycan parlamentinin yaradılması.